Salam, hər vaxtınız xeyir olsun. Dəyərli kanal izləyicilərimiz, Masazır qəsəbəsində, Masazırda marshrut yolunun lap yaxın bir məsafəsində belə bir gözəl 4 çət torpaqda tikilmiş həyət evimiz çıxıb satışa. Evimiz ümumi 6 otaqdan ibarətdir. Mərtəbələr arası manolit betondur, tam olaraq qoşa daşlarla tikilibdir. Ev sahibi tərəfindən çıxıb satışa. Gördüyünüz kimi bu evimizin xarici görünüşüdür. Evimiz çox gözəl bir dizayna malikdir. Evin xarici görünüşüdür. Geniş bir həyəti var. Həyətində gördüyünüz kimi belə bir bal verən meyvə ağaclarıdır. Geniş bir həyəti var. Evin giriş qapısısıdır bu. Dəyərli izləyicilərimiz, biz indi evin həyəti ilə ətraflı tanış olaq. Buyurun izləyin. Evin yanına, arxasına tam rahat şəkildə keçmək mümkündür. Burda gördüyünüz kimi. Yerində biz evin bağını sizə təqdim edək. Gördürürük ki, geniş belə bir həyəti var. Gözəl bal verən meyvə ağaclarıdır. Bu evin yan hissəsidir. Podvalına girişdir burda. Evimizin arxa hissəsidir. Burda da əlavə faydalı yerdir. Son yeməzdir. Derəvə arxasıdır. Gördüyünüz kimi yan hissəsidir. Evdə bəzi əşyalar qalacaq. Yəvin qiyməti münasibdir. Ev çox təzədir. Təzədir və sürətlə satılır. Sahibindən çıxıb satışı. Bizindir. Keçə evin daxili ilə tanış olaq. Börü bizəyə bilərsiniz. Gördüyünüz kimi prəkəni ağlay daşla yığılıbdır. Dəhlizlərimiz, evimiz 6 otaqdan ibarətdir. Biz evin dəhlizindəyik. Giriş dəhlizinin tavanıdır. Çox geniş və işıqlı bir evdir. Ev özü üçün tikilən bir evdir. Dəhlizin girişindən solda mətbəxdir. Mətbəx mebeli qalacaq. bizim mərtəbəyə çıxan pləkənimizdir. Pləkənimiz fıstıq orazına yığılıb. Gördüyünüz kimi kombisi var, radiatorlar var. Burda isə pləkənin altında kladovkaçısıdır. Burada bəzi əşyalar qalacaq evin içərisində. Buyu, gördüyünüz kimi bizim qonaq otağımızdır. Dəyərli izleyicilərimiz, evimizin sənədi, tam kupçadır, mülkiyyətdir. Evi ipotekaya da götürmək mümkündür. Sənədləri qaydasındadır. Geniş belə bir, sözü ilə yağılmış bir qonaq otağı var. 1-ci mərtəbədə yerləşir. Mətbəx, qonaq otağı, bir hamam otağı və bir yataq otağı yerləşir. Bu isə bizim 1-ci mərtəbədə yerləşən yataq otağımızdır. Bu tavanıdır. Yataq otağının tavanıdır. Burda e, dəhlizin sonunda gördünüz kimi belə bir yer nəzərdə tutub, burda əlavə bir qaldırobu kimi yığıb istifadəyə vermək olar. Bu isə bizim hamam otağımızdır, istifadə olunan yığılıb hamam otağı. Gəliş bir hamam otağı var. Çox gözəl bir dizayna malikdir. Dəyərli izləyicilərimiz, indi isə çıxaq ikinci mərtəbəyə otaqlarla tanış olaq bizim ikinci mərtəbəmizin perəkən qəfəsidir. İkinci mərtəbədə yerləşir. 4 yataq otağı və bir hamam otağı yerləşir. İlk öncə burdan başlayaq. Bu bizim bir yataq otağımızdır. Buradan balkona çıxışdır. Bu isə bizim ikinci bir yataq otağımızdır. Geniş bir otaqları var. videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olarkən hər bir yeni videolarımızı görüb istifadə biləsiz. Burda isə üçüncü bir yataq otağımızdır. Bu səbizəm. 4-cü bir yataq otağımızdır, hörmətli zərcələr. Hər bir otağın da özünə məxsus öz işıqlanması var. Hər bir otağa gün şüası tam rahatlıqla düşür. Burda isə 2-ci mərtəbədə yerləşən hamam otağımızdır. İstı polla yığılıb. Nömrəmizi xatırladaq: 070 560 48 40 WhatsAppımız aktivdir. İzlədiyiniz üçün təşəkkür edirik.